Pandemiya dövründə ölkədə il ərzində qan vermə aksiyalarının sayında azalma olsa da, könüllü donorlar fəallıq nümayiş etdirib. Könüllü olaraq ildə 2 dəfə qan vermə aksiyasında iştirak edirəm. Könüllü olaraq gəlmişik xanım. Qan verək xeyriyyəçilikdir. Virusun geniş yayıldığı vaxtda hər kəsdə sual yaranır. COVID-19 keçirən, peyvənd olunan şəxslər qan vermədə iştirak edə bilərmi? COVID-19 xəstəliyini keçirmiş şəxslər 28 gün keçibsə artıq və özlərində sağlamlıqlarında heç bir şikayəti yoxdursa, bəli, gəlib qan verə bilərlər. Vaksinasiyadan sonra da olunmuş şəxslərdə qan verməyə heç bir əks göstəriş yoxdur. Əgər vətəndaş özünü, heç bir narahatçılığı yoxdur, özünü yaxşı hiss edirsə, qan verə bilərlər. Qeyd edək ki, məhərrəmlik ayı ilə əlaqədar olaraq Aşura günü qana ehtiyacı olan xəstələrə yardım məqsədi ilə könüllü qan vermə aksiyaları keçirilir. Bu il isə Məhərrəm ayının 10-u Aşura günü avqustun 19-una təsadüf edir. Bu ildə keçən ilki kimi pandemiya ilə əlaqədar olaraq Aşura günü mərkəzi qan bankı və 8 bölməsində keçiriləcəkdir və bu ildə biz humanist ənənəyi davam etdirərək bütün vətəndaşlarımıza qan verməyə dəvət edirik. Bu ildə sosial məsafə qaydalarına riayət olunaraq bütün gələn donorlarımızın hərarəti ölçülərək və sosial məsafə qorunaraq vətəndaşlarımızdan qan vermə prosesi icra olunacaq. Qeyd edək ki, tədarük olunan qan və ondan hazırlanan preparatlardan hemofiliyalı və talasemiyalı, həmçinin qana ehtiyacı olan bütün xəstələrin müalicəsində istifadə olunur.